Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Seçkidən sonra Ermənistan rəhbərliyinin sülh çağrışlarına adekvat reaksiya verəcəyi gözlənilir. Hər nə qədər Başnazir Paşinyan Ermənistanın öz ərazisindən Azərbaycanın dəhliz çəkməsinə imkan verməyəcəyi iddiasını, üç tərəfli razılaşmanın maddələrini icra etməyəcəyinə dair sərsəm bəyanatları səsləndirsə də, Ermənistanın düçar olduğu ağır siyasi, iqtisadi, sosial vəziyyət bu ölkə üçün sülh və inteqrasiya meyillərini qaçılmaz edir. Bu sözləri konkret az açıqlamasında politoloq Züriyə Qarayeva səsləndirib. Bu bildirib ki, burada həm də Azərbaycanın yaratdığı geosiyasi reallıqlar və qalib tərəf olaraq şərtləri diktə etməsə amili də keçərlidir. Belə ki, son təxribatlardan sonra hərbçilərimizin Yoruzqafan yolunun bizə məxsus olan hissəsini bağlaması ilə və Rusiya ilə danışıqlar zamanı müəyyən tələblərdən sonra Paşinyanın siyasi retorikasında dəyişikliyi baş verməsi başa düşüləndir. Artıq rəsmi İrəvan xilasının yalnız əməkdaşlıq və kommunikasiya xətlərinin açılması ilə mümkün olduğunu və bu pəncərənin yalnız Türkiyə tərəfdən onun üzünü açılacağını anlayır. Hər nə qədər Ermənistanda hələ də mövqelərini qoruyub saxlayan Rusiya meyilli Qarabağ klanı Paşinyan hakimiyyətini sülh çağırışlarına ayaq uydurmaqdan yayındırmağa çalışsa da, yalnız hakimiyyət deyil, xalq da bu cür revanşist qrupların fəaliyyətinin Ermənistanda vətəndaş qarşı durması yaradacağını gözəl dərk edir. Təsadüfü deyil ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Cənubi Qafqazda sülhün və əminamanlığın hökm sürməsinə yol aça biləcək proseslərə töhfə verməyə hazır olduğunu bildirdikdən sonra rəsmi İrəvan bu açıqlamanı ümidverici eham kimi qəbul etdi. Nikol Paşinyan bunu cavab olaraq, Ermənistan regionda sülhün bərqərar olması ilə bağlı Türkiyədən bəzi açıq və müsbət işarələr almaqdadır, dedi. Ermənistan Başnaziri bu müsbət işarələri dəyərləndirmək niyyətində olduğunu da qətiyyən gizlətmədi. Biz Türkiyənə müsbət işarələrini eyni məzmunda cavablandıracaq. Rəcəb Tayyip Erdoğan bu məsələ ilə bağlı növbəti mesajına verib. Azərbaycan Ermənistanla hər tərəfli sülh sazişi üçün danışıqlara başlamağa təklif edib. Bir tərəfli ittihamlar yerinə gələcəyə baxan, realist yanaşmaları üstünlük təşkil etməlidir. Bu istiqamətdə hərəkət etməyə hazır olduğunu bəyan edən Ermənistan hökuməti ilə münasibətlərimizi tədricən normallaşdırmaq üçün çalışa bilərik. Əslində Erdoğan sülh çağırışında yeni olan heç nə yoxdur. 44 günlük müharibənin bitdiyi gündən etibarən Türkiyə Prezidenti Ermənistanın hər iki ölkənin ərazi bütövlüyünü tanıyacağı təqdirdə və işğalçı niyyətindən son qoyacağı halda əməkdaşlığa hazır olduqlarını və bu əməkdaşlığın daha geniş altılıq platformasında icra olunaraq bütövlükdə bölgə üçün əlverişli geosiyasi mühit yaradacağını dəfələrlə bildirmişdi.